cənab baş nazirə müraciət edirəm, cənab təhsil nazirə müraciət edirəm. Siz doğrudan mı ki, bu eşqi bağlıqına bacarmışsınız? Qarabağ müharibəsi veteranı, əməkdar müəllim fəxri adına və tərəqqi medalına layiq görülən Cəbrayıl Şıxəliyev bildirir ki, Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsinin müdiri Eşqi Bağrovun ona qarşı qərəzli münasibətinin nəticəsində işindən uzaqlaşdırılıb. Cəbrayıl Şıxəliyev iddia edir ki, Eşqi Bağrovun bu qanunsuz hərəkətlərinə Prezident Administrasiyası səviyyəsində də reaksiya verilmir. Cəbrayıl müəllim bu haqsızlığa son qoyulması üçün şəxsən Prezidentlə görüşmək istədiyini bildirir. Mən Zəngilan rayonundan məcburi köçkünəm. 45 illik pedagoji staja malik olan bir insanam. Onun 29 ilin sır bir məktəbdə məktəb direktoru olmuşam. Ta 2017-ci ilin oktyabr ayının 24-ünə dək. Prezident tərəfindən 2 dəfə təltif olmuşam, əməkdar müəllimlərim tərəqqi medalına. Təhsil Nazirliyinin kollegiyasının fəxri fərmanını almışam. Respublika müəllimlərinin onursuz qurultayının nümayəndəsi olmuşam. Bütün bunlara rəğmən Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsinin müdür əvəzi, indi müdürü. Bağırov Eşqi Cəfəroğlu tərəfindən, onun hiləgər, qərəzkar mövqeyi tərəfindən, keçmiş Təhsil Naziri Mikail Cabbarova, Cabbarova yanlış informasiya verməsi nəticəsində mən 66 yaşında əmək müqaviləmə xitam verim. İndi faciə deyil, amma mənim üçün maraqlıdır ki, bu günləri 70 yaşında Rus demiş, heç bir hadisə paxpalı listi olmayan adamlar Eşqi Bağrovun qultuğunun altında gizlənərək işləyirlər. Amma mən 66 yaşında bu qədər titullara malik olan Qarabağ müharibəsi veteranı, uzun müddət seçki komissiyalarında əziyyətlərə qatlaşmış bir insan olaraq Eşqi Bağrovun belə dırnaq arası qüdrəti ilə, fırıldağı ilə mən işimdən azad olmuşam və o vaxtından da haqq işim uğrunda mübarizə var. 18-ci 10-cu ayda mən dəvət elədilər Təhsil Nazirliyinə, 19-unda mən Təhsil Nazirliyinə qəbul edildim Eşqi Bağrovun qəbulunda. 19-unda məni qəbul edildi. Hiləgərlik nəsin? Hiləgərlik nə idi? Adətən prosedur qayda belə idi. Eşqi Bağrov məni qəbul edib, mənə suallar verəndən sonra əgər bunların özündə müqabiləni uzatmaq niyyəti var idisə, məndən nazirin adına ərzə almalıydılar. Keçən il, ötən il ondan eləmişdilər. Amma bu olmadı. Mikail Cabbarov Eşqi Bağrovun əlindən əmrimə imza atdı, müqaviləmi ləğv elədi. Bu oldu 24 oktyabr 2017-ci ildə. Amma 18 oktyabr 2016-cı ildə Mikail Cabbarov mənim yaxama şəkillərim var, mənim yaddaşım var. Mikail Cabbarov mənə Respublikanın əməkdar müəllimi Döşüşanı mənə təqdim elədi. Prezidentin sərəncamıydı. Mikail Cabbarovun məni işdən çıxartması əmrin 10 günlən yetdilər. İstəkləri buydu, niyyətləri buydu ki, bir az məsələ sənginisin, bir az eks vəziyyəti alsın. Belə oldu ki, bu nazirin əmri 13 noyabrda icra olundu. Mən işdən azad olundum. Dekabrın 20-sində məni təşkilat işə qaytardılar. Həmin Eşqi Bağrovun özünün razılığı ilə işə qaytardılar. Fevral ayının 8-də cənab prezident sərəncam verdi. Respublikada növbədəkən prezident seçkiləri elan olundu. Mən məntəqə sədri kimi prezident seçkilərinə qatılmalı oldum. Və bu prosesdə bilirsiniz ki, aprel ayının 11-də sona yetdi. Aprel ayının 11-də sona yetən kimi, o ayın 12-sində mən, aprel ayının 12-sində yenidən öz vəzifəmin icrasına başladım. Təhsil şöbəsinin müdiri, o vaxt müdiri əvəzi Ömər Məmmədov həmin əmrə, mənim işə qayıtmaq əmrimi maraqlı olsa aprel ayının 26-sı mənə təqdim elədi idarədə. Və mən gəlib o əmri əmr kitabına köçürməyə mazal tapmamış, gün ortadan sonra mənə bir də zəng elədi, mənə ikinci bir əmr verdi və işimdən azad olunmağım barədə əmr verdi.
Cəbrəl müəllim, bu Eşqi Bağırovun sizinlə qərəzi, ümumiyyətlə o adını çəkdiyiniz məktəb direktorları ilə arasında hansı qərəzi münasibət olub ki, bu addımları atır və sözünüzdən belə çıxdı ki, təhsil naziri nazirliyində hegemonluq edir. Yəni, bəli, təhsil naziri ola-ola, onun müavinləri ola-ola Eşqi Bağırovun sözü keçir. Bəli, 2017-ci sentyabr ayının 15-də mənim iş otağıma zəng gəldi. O zəngdə Elxan Süleymanov eləmiş mənə. Bir sayılı ərazi maliyyə hesablaşma mərkəzinin rəisidir. Və deyirdi ki, orada tədrisçilərdə direktor müavini var. O müavini ilə müqavilərini uzatmaq lazım. Mən həmin o müavini ilə bir aramda bir münaqişəm dadım yox idi. Sadəcə Eşqi Bağırov da, ondan sonra Elxan Süleymanov da bilməliydilər ki, mən müavinlə məktəb direktoru olaraq müqaviləni uzatmağa səlahiyyətim çatmır. O müqaviləni uzatmağa səlahiyyəti çatan adam rayon təhsil şöbəsinin müdürü idi və o vaxt rayon təhsil şöbəsinin müdürü Zakir İbrahimova da mən xahiş elədim. Dedi ki, yox, olmaz, mən onu işlətməyəcəm. Və bundan sonra bunlar həm Eşqi Bağırov, həm Elxan Süleymanov əvvəlli başı şişdilər. Şişməklərində o oldu ki, güya mən onları saymamışam, saygısızlıq eləmişəm və mənlə belə bir içini münasibət bəslədilər və girəvə gözlədilər. Girəvə gözlədilər, bu addımı atdılar. Nazir əvəzi işləyəndə Ceyhun Bayramov bir dəfə də olsun Eşqi Bağırova adı ilə familiyasına müraciət eləməyib. Qağa deyə müraciət eləyib. Nazir öz şöbəsinin müdürünə qağa deyirsə, burada hansı qanuna və qanunçuluqdan söhbət edə bilər. Mən onu gördüm, vəziyyətini gördüm. Balakəndə nazirin mənə münasibətində gördüm. Eşqi Bağırov ağızını açan kimi məni normalca qəbul eləmişdi Ceyhun Bayramov. Eşqi Bağırov ağızını açıb orada bir səhər atan kimi Ceyhun Bayramov mənə münasibəti dəyişdi və mən dirəndim. Dirəndəndən sonra dedi ki, yaxşı, onda biz baxarıq, araşdırarıq, araşdırmaq. Cəbəl müəllim, Eşqi Bağırov sizcə kimə güvənir, arxasında kim dayanır ki, hətta nazir belə ondan çəkinir? Eşqi Bağırov Ermənistan, dağılmış Ermənistanın Mehri rayonundan, onun Maral zəmi kəndindən. Dayısı Hidayət Orudov, 74 yaşı var bugün işləyib, mənim 66 yaşımda Eşqi Bağırovun əlindən işdən çıxmışam. 74 yaşında Hidayət Orudov, Azərbaycan Respublikasının Qırğızıstandakı səfiri. Ədalət Vəliyev, Mədəniyyət Nazirinin əvvəlki müavinidir. Bunlara güvənir. Mən müraciət eləmişəm, onların özlərinə müraciət eləmişəm canlı yayında ki. Hidayət Orudov, mənim sənə bir ziyalı olaraq hörmətim var. Yaxşı, bunu gətirdiniz, qoydunuz bura. Yəni, o Ermənistanlı, Misir Mərdanov Ermənistanlı gətirdilər, yerləşdirdilər. İndi bu boyda millətin yaxası qalıb Eşqi Bağırovun əlində. Siz girin sosial şəbəkələrə. Bir dəfə Eşqi Bağırovuna bağlı müsbət bir rəy oxusanız, siz mənə nə desəniz, mən sizi qəbul edirəm. Prezidentə müraciətlərimin bir bariyeri var. O bariyer kimdir, o bariyeri mən keçə bilmirəm. Prezidentə müraciətlərimin hamısı təhsil nazirinə gedir. Təhsil nazirində də bir ərəb zəngi var. Eşqi Bağırov deyilən bir ərəb zəngi var. Eşqi Bağırov orada öz bildiyini eləyib və ardından keyfinə düşəndə mənə bir cavab yazır. Cəbrəl müəllim, bununla bağlı, bu məsələ ilə bağlı şikayətiniz hansı qurumlar olub və sizə nə cavab veriblər? Bayaq səhv etmirəmsə, siz dediniz ki, prezident aparatında da qəbul olmuşsunuz və hətta qarşı tərəfin nümayəndəsi də ora gəlib. Bəli, mən sizə deyim, fevral ayında prezident administrasiyasının yerlərdə vətəndaşları qəbul edən komissiyaları yaradılmışdır. Və Binəqədi rayonuna da komissiyadan gəlmişdir. Mən Binəqədi rayonunun çoxunda durduğuma görə və getdim orada 4 nəfər komissiya üzvü məni qəbul edilər, diqqətlə dinlədilər və dedilər ki, sənin haqqında haqsızlıq olub və biz sənə kömək eləyəcəyik, sən bu vəziyyətdə işdən aralanmamalıydın. Və gözləmə mövqeyində qaldım, yəni bir nəticə olmadı. Sonra təkrar mən prezident administrasiyasına gəldim, mən cənab Ramiz Mehdiyevin özünə də məktubla müraciət eləmişəm. Və
mən qəbul otağında Əli müəllimin qəbulunda oldum. Əli müəllim Əli Həsənovun qəbulunda yazılmaq istədi, prezidentin köməkçisi kimi. Və Əli müəllim buna sərt təpki göstərdi. Mən Əli müəllimə o elə eyni reaksiyanı mən Əli müəllim özünə göstərdi prezident aparatında. Çünki mənim bir kimsəyə boyun əyəcək halım yoxdur. Sizə nə cavab verdi o? Dedi ki, sən 68 yaşın var, daha nə istəyirsən? Mən dedim ki, mənim 68 yaşım yoxdur. Mən 66 yaşımdan, işdən çıxarılandan, Eşki Bağırovla, cənab prezidentə, onun xanımına, cənab nazirə, cənab baş nazirə müraciətlərim var. Bu müraciətlərin nəticəsini mən öyrənmək istəyirəm. Bu müraciətlərin nəticəsi haradadır? Məsələn, cənab baş nazir məndən ixtisas səhəmkardır. O, fransız dili müəllimdir, mən ingilis dili müəllimdir. Mənim üçün maraqlıdır ki, Noruz Məhmədov 41 təvəllüddür. Elmira xanım Rəhimovanı Nazirlər Kabinetinə işə dəvət edir. Mən 51 təvəllüddür. Eşki Bağırovun haqsızlığına düşər olmuş əməkdar müəllim, tərəqqi meydalı bir insanı 5 dəqiqə qəbul eləmir ki, dərdimi dinləsin, görsün ki, bu dəlidir, bu nə danışır, ağlıdır, bu nə istəyir, bu nə deyir. Dəfələrlə mən baş nazirə müraciət eləmişim. Bir ərizə yazdım, getdim. Buldum, dedilər, Fərəh xanım müşavirədədir və mən Məhərrəm Əhmədovun qəbulunda oldum. Orada məndən başqa 4 nəfər vardı, Məhərrəm müəllimi tanıyırdım. Buyur dedi, dərdimi qısa şəkildə isar elədim. Döndü ki, sizin xəbəriniz var mı bu məsələdən? Ki, bir nəfər deyib, bəli, Səfədən Əsəb müəllim nazirin qəbulunda oldum. Döndüm bir nəfər, bu yayın istisində bir qara pəncəli, qara qalsıqlı bir nəfər oturub, dedi ki, müəllim maddə ilə çıxarım. Dedim, bəli, mən maddə ilə çıxarım. O şəxs özünü təqdim elədi sizə, kim idi o? Yox, o dedi ki, mən sonra bildim. O təhsil nazirinin nümayəndəsi birbaşa, birbaşa, Eşki tərəfindən ona göndərilmiş adam idi. Özüm ciddi şəkildə ifşa elədi ki, o əmək məcəlləsinin 70-ci bəndinin Y və C məhdərinin nədən ibarət olduğunu bilmədi. Və Məhərrəm müəllim də ona çox sərt təpki göstərdi və dedi ki, siz bu kişinin haqqına girmişsiniz, siz bunun haqqında qanunsuzluq eləmişsiniz və bu bəndin, bu maddəsini bu kişiyə tətbiq edə bilməzdiniz və eləməməliydiniz. Heç olmasa, ən azından siz görməliydiniz ki, cənab prezidentin iki kitabçası bu kişinin cibindədir. Dedim, əlim, gedin, narahat olmayın. Bu məsələdə biz məşğul olacaq. Yeni həmin bariyer, yeni həmin... Mən məhdəl qalaram. Mən getdiysən, belə havalanıram sanki ki, yəni doğrudan bu Respublika Eşki Bağırov deyilən bir adamla məşğul ola bilmir. Mən müraciət edirəm, cənab prezidentə müraciət edirəm, cənab xanım vitse prezidentə müraciət edirəm, cənab baş nazirə müraciət edirəm, cənab təhsil nazirə müraciət edirəm. Siz doğrudan mı ki, bu Eşki Bağırovla bazarmışsınız? Doğrudan mı ki, bu Eşki Bağırov Azərbaycanda qanun deyilən bir şeydir? Cənab prezidentə xahiş edir. Cənab baş nazirə müraciət edir. Xanım Meyriban Əliyeva təkrar müraciət edir. Cənab Ceyhun Bayramova müraciət edir. Qaqasın başa salsın. Cənab prezident, mən sizə təkrar müraciət edirəm. Məni heç olmasa 5 dəqiqəliyə qəbul edəsiniz. Kanal 13 olaraq məsələ ilə bağlı mövzuda adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.